öldüğümüz karşısında, bağlantımız karşısında başa gelen biz büyümlerini normal yolda aynası olarak, normal yolda aynası olarak şehirlerimiz Mürşid'in bir dönümünde iştirak edilir. Ve burada iştirak edilmek her bir Azerbaycanlı vatandaşlık borcudur. Kimler ki, ne kadar şehit dönümleri var, öldükleri var, her bir Azerbaycan vatandaşı zamanına göre, vaktına göre azadlıkça delegelerde iştirak edilmeyi özünün bir vatandaşlık borcu bilmeli. Bodlar yolunda yarandığı günler biz bu grubu yaratmakta məqsədimiz, siz şehit anaların yanında olmak, şehitleri unutulmağa imkan vermemek ve canlı şehitlerimiz olan da azilerimizin yanında olduğu bacarımız görev olacak. Bir ömrü boyu ana size borcluyum. Çok sağ olun ki, bundan yolda ailesinde bizlerin yanındasınız, bizim bir böyüğümüz olarak. Biz sizlerle gurur duyuyoruz, sizlerle fəxr edirik. Anam kadar mənə əziz olan şehit anaları. İnanlar daha öz anamın seni sıfat seçməmişəm, seçməyəcəm də bunu mənim tanıyan şehit anaları hər halda təsdiq edir ki, bu bir ildə o anlar bizə ne kadar əziz olur. Öz anamla o kadar maraqlanıram bu şehit anaları ki var, onlarla o kadar maraqlanırıq. Çünkü bu bizim reklam yok, vətəndaşlıq borcumuzu. Bir de ki, qazilərimiz var, bizim qazimiz var, şəhid anaları, sizden çok başlayıram. 18 ayın yata həssəsi var, qazimiz Hüseyin. Bacarlı sebep Hüseyinimizin dua edilir, sağlasın. Ve bizim 18 aydır Ukraynada günahsız yeri tutulan bir qazimiz var. Türk müharibə qazimiz, Misir kardeşimiz, Misir Qasımlı. 18 ayda ermənilər tərəfindən Ukraynada şəhərlənərək tutulub. Demək olar ki, ayda 10 dəfə məhkəməsi olur insanın, ama heç bir məhkəmədə bir sulu takmırlar insanı işlemek için. 18 ay boyunca günahsız yerde tutulur, saklayırlar ve ermeniler, ermeni diasporası birleşir Misir'e karşı. Ona göre her bir şehit anasından, qazi kardeşlerimizden, əsir, sadə ve təmpərvər insanlardan tarif edelim ki, Misir kardeşimizi müdafiye edin ve onun azadını təmin edin. Biz sahib edirik ise bazarımız kadar ve bütün şehirlerine Qarabağımızın simbolu olan tarif edilir simbolunu. Şehidin ocağına bizi yerleri əkib veririk ve biz sizinle Bodlar yurdu adından bir şerefdir ki, şehidin ocağında, şehidin muzeyinde Bodlar yurdunun simbolu öz yerini tutacak. Bu simbolun maddi tərəfi karşıladığına göre, maddiyatda Bodlar yurdunun yanında olduğuna göre bu simbollara göre, harizde yaşayan iş adamı, şehid adına gəmlər verən mübariz məsumu təşəkkür edirik. Çünkü biz bu simbolları şehir anılarına vermekle maddiyatda çektiğimiz etkiliyiz. Mübariz kardeşimizden çıktık, mübariz məsum var. Ondan tarif edildi ki, bu kadar işler bize destek olur. Görünüş Bay Nezaret Birliği'nin yüzü kimi öz başsağlığını çatdıran şehir anılarına, şehir anası, yine deyirəm karşınızda tutun. Mürşid təhsilinin evlat değil, hem de tüm evlatı. Bir şey deyilsin ki, biraz uzun da olsa, bir şey diyeyim, inanılmaz vardı ki bütün şehit mərasimlərini Suraxanlı rayon icra başçısı Əziz müəllimlə yüksək səviyyədə təşkil edilən ikinci bir ay yox. Əziz müəllim, bax bu barədə digər rayonlara örnək olmalıdır. Mən geçsə rayonlarda iştirak eləmişəm, bütün mərasimlərdə görürəm ki, bizim rayonun, Suraxanlı rayonun bak bu var təşkilatçılığı belə bir yüksək səviyyədə heç bir rayonda, heç bir yerdə təşkil olunmur. Bu barədə yenə də Əziz müəllimə minnətdarıyam və təbii ki, hörmətli mərasim iştirakçıları torpağımızı torpaq edən, yenə deyirəm, şəhidlərdir. Ali Baş Komandanın rəhbərliyi ilə şəhidlərin qanı bağasına, qazilərin yarı canlarının orada qalmaqları bağısına canlı şahitlərdir qazilər. Bütün hərbçilərə möhkəm can sağlığı deyirəm və bütün qazilərə Allahdan şəfa deyirəm və bir daha yenə də bütün şəhid anlarına başsağlığı verirəm. Bizim rəhbərimiz, yəni ki, mən Somos Köylü İşmanizəli qurumunun üzülür ki, bildiğiniz Təyyar Məhmud adından da size başsağlığı verirəm. Başınız sağ olsun, ana. Sağ olun. Allah bir daha şəhidlərinizə rəhmət eləsin. Sağ olun. Zeynət Günəyim Oxman Qazimi. Bəli, işin bu Suraxanlı rayonu öz bütün kollektivi ilə başlayacağız məlum olmanın axırıncı şəhid
tədbirinə qədər şəhid anamızla bir yerdə, qazilərimizlə bir yerdə, bir yerdə, bu yerə gəlir. Və istəyərdim, burada dövlət bir təşkilat var, şəhid ailəri və imansiyan olmalı. Onların da təqdim olmalarınızı təqdim edək. Mələcəsi gəlin zəhmət olmasa. Buyurun, mələcə. Üç ay vədən hər birisi burada ehmalı tədbirdə iştirak edən bizim şəhid ailələri qarşısında təşkilatımızın adından salamlayıram və hər birimizin qarşısında baş əyirik. Allah bütün şəhidlərimizi rəhmət eləsin, dəli günləri biz də özümüzə borc verdik, belə bir qəhrəman balamızın tədbirində iştirak edən, yəni təşkilatımızın adına uyğun olaraq şəhid, qazi və gənc idmançılara dəstək köprü İsmail birliyi olaraq biz hər zaman çalışırıq ki, şəhid ailələri qazilərimizin və gənc idmançılarımızın yanında olaraq. Çünki bizim bu gənc idmançılar gələcəyin düşmən səfəridir. Yəni, hər zaman biz onlara diqqət yetirməliyik. Bəli, bundan da əvvəl burada gözəl həmkarlara yaxşı söz dedik ki, həqiqətən də bizim əziz-əziz o, Surahan rayonunun zafikəti, yəni mən bu insanı şəxsən tanıyıram. İlk şəhidindən belə, yəni hal-hazırlarında da bütün tədbirlərdə layiqli də çıxış edir. Yəni biz çox tədbirlərdə oluruq, bunu görmüşəm ki, var katil naminə gəlib gedirəm, amma əziz müəllim, yəni gəlib şəhər başının dəstəsində tədbirdə axıracağını yəni iştirak edir. Bundan da əlavə bir dəfə yerə mən böyük şəhidimizin valideynləri ilə təşəkkür edirəm ki, belə bir qəhrəman evlat böyüdürlər. Həqiqətən də biz belə valideynlərin yanında duran və qürur hissi keçirdik ki, bizim belə qəhrəman evlatlarımız var. Bir daha da şəhidlərimizi rəhmət eləsin, hər bir müzəkkət. İndiysə, yəni təşkilatımızın sədr mavini və şəhid atası Qudrat bəlimə mən söz vermək istərdim və adımızdan təhsis edilmiş bu diplomu da yəqin ki, biz şəhidimizi valideynlər təqdim edəcəyik. Buyurun, Qudretlər. Əvvəla, salamlayıram bütün tədbir istəyirlərin, şəhid anların, şəhid ataların əhəllidir, salamlayıram inşallah. Əlbəttə bu şəhidimiz qəhrəmandır. Çünki bu şəhidlərimiz hər biri hər zaman qəhrəman. Yəni, onlar haqqında çox şəkir mənə adımdəsində. Çünki bu şəhidlər öz qəhrəmanlığı ilə, öz qələbəsi ilə əbədiyyətlər oldular bütün şəhidlərimiz altında. Bugünkü bu gün bu mürşid şəhidimizin işinə yetmişdir hamı. Əlbəttə, onun qəhrəmandır, hər zaman qəhrəmandır. Bəli, şəhidlərimizin ruhu şad olsun inşallah. Qabərdə can sağlam etsin. Allah hamıdan razı olsun inşallah. Çox sağ olun. Qüdrət bəli, bəli, buyurunuz. Xahiş edirəm ki, bu mikrofonu bizim şəhidimizə mənimlə tələb etməsin. Torpaqlarımın alıqlı uğrunda bütün davam edən hərbi əməliyyat zamanı düşmənin sağlı qüvvələrindən qarşı vuruşaraq böyük dəfərlə imza atıb vətən müharibəti şəhidimiz Əhməd Sadə Mürşid tərəfimizdən təsdiq edilmiş Qarabağın və Qarabağımızın simvolu olan Sarı Böbür Səhər Təxir Fərmanı ilə təsdiq edilir. Hər birinizə təşəkkür edirlər, diqqətinizə gələ minnətdarım. Anasını da, yəni mən də şəxsən baş əyirəm qarşılığında əhvim istəyirsiniz. Allah sizə qiymətləndirir, çox sağ olun. İndi isə istəyərdi dua edilsin, süfrəyə yemək. وَالَّذِي بَعَثَ فِي الْأُمِّيِّينَ رَسُولًا مِنْهُمْ يَتْلُو عَلَيْهِمْ آيَاتِهِ وَيُزَكِّيهِمْ وَيُعَلِّمُهُمُ الْكِتَابَ
ذلكم خير لكم إن كنتم تعلمون فإذا قضيت الصلاة فانتشروا في الأرض وابتغوا من فضل الله واذكروا الله كثيرا لعلكم تفلحون وإذا أردت أن تولوا فانفضوا إليها وتركوك çok sağ olun, güzel duaydı. Aslında neydi? Yani bütün dualardan bize ibadet alacak. Keyif, pazarlığı, ticaretten alacak. Cuma neydi? Cuma sonrası. Evet. Demeli bizim o tedbirimizin padişahları çok. Buyur. Anamız gelsin bura. Çekin, çekin videoları. Gelin bura. Yanıma gelin, gelin bura. Bak bunlar da bizim gelenlerimiz. Şehitler ölmez, vatan bölünmez. Vatan bölünmez. Var üstüne. Bakın onların üzerinde gözaldılar, fidanlılar. Onlar hele hiçbirler bilmirler. Hele bilmirler gelecekte onların hansı tepkiler görürler ama hoşçaklar. Bir de yardımlar akışa. Sağ olun. Değil emelimiye, emelim idare edin. Hanım emelimlerimiz var. Gelin. Siz gelin emelime, günün kapımı. Sevdam emelim, buyurun.
Sevda Mermezi'ye seçeyim, onu da bir daha bu işin yana. Bakın bu kahramanlar gördük mü? Değil sakın, şu sayede kalmadık. Biz içeri kalalım. Kemal'e Mermen, buyurun. Allah tüm şehitlerimize rahmet eylesin. Analara sen sevdir. Gözeller şehit anam. En güzel gurur anam, iyi rehran anam. Tüm şehit anaların karşısında baş eylesin. Tesadüf olmaya çıksın. Ve o sevgilerin her şey doğru, her şey sevgilerin yanmayan. Tüm değerli insanlar sağlıyor. Burada tesadüf insanlar yoktur. Burada ancak yüreği geldi, vatanlarıyla kaldığını seven şehitlerin hemşe benle ruhen yanımda olan, gözlü olan, yatır hissedilen, o anaların derdini öz derdi bilen, çok değerli insanlar buradadır. Gayretli kardeşlerimin hamısı karşıda baş eğer, gazilerimizin karşıda baş eğer. Allah diğer şehitlerimize kendi kendine rahmet eylesin. Bu sırkoş bizler için ruhlar şart mekanlar cennet olsun. Allah şehitlerimize döne döne sevmeyesin diye. Gazilerimiz de bizim için onlar mükemmel. Şehitlere gelen doğma ve aziz mükemmelsin. Çünkü onlar da tesadüfi gazi olmuyorlar. Onların her biri canlarını vatan yolundan kurban vermeye gittiler. Ve onlar bugün öz yiğitlerine, cesaretlerine sulh ederler ki bizim oğullar herhalde var, olacak ve Azerbaycan'ın törlüğüne geleceği onlara yardımlar. Yaşasın Azerbaycan'ımız, yaşasın Azerbaycan'ın geri gelen oğulları, milli oğlumuz, halkımız ve Ali Başkomandanımızın haberleri. Çok uzatmayacağım bir şey diyeceğim, vaktinizi aklıma göre istiyorum. Anamız danışabilme dedi, yok, anam sözüne dedim. Kara doğdu şehit anam, besti kara giydiğiniz. Bu karalar yıktı bizi, besti kara giydiğiniz. Kara renk, matem rengi. Kara Hüseyin derdi, kara zülmet ahengi. Besti kara giydiğiniz, kız gelinler kara giyir. Şerbet dar olur, zehir yiyir, feryat edir, ağır yiyir. Besti kara giydiğiniz, ne kadar ağlamak olar, ne kadar sızlamak olar. Allah da biz her doyar, besti kara giydiğiniz. Gelin biraz metin olar,